ibn Gaymənə rəhimlə Allahdan deyir ki, əgər insan öz dəyərini bilsəydi günah etməzdi. Allah şeytanı məs sənə səcdə etmədiyin üçün öz rəhmətindən qovmuşdur. Deyəndə ki, Adəmə səcdə et, təkəbbürlü göstərdi. Ən təhlüsü odur ki, düşməklə aranı düzəltdin, Allahdan isə uzaqlaşdın. Nəyə görə şeytanı qov rəhmətindən? Adəmə səci etmədiyin üçün. Sənsə hələ də Rəbbinə səcdə etmirsən. Səccət etmədiyin üçün qovulmuşdu o mələqən şeytan. Tərcüblüsü odur ki, şeytan aranı düzəltdin, Allahdan isə uzaqlaşdın. Həqiqətən də çox gözəl bir hikmətli bir sözdür. İnsan yəni gərək belə sözləri düşünsün, faydalanısın. Ona görə bu dünya həyatı nədir? Fanidir. Satazubul vucuhul cemila trabid dunya. Bütün o gözəl üzlər, gözəlliklər hamısı o torpaqda nə olacaq? yox olub gedəcək. Ancaq nə qalacaq? Əmal əl-cəmila, gözəl əməllər ki, o gözəl əməllər ki, sənin qəbrini nurlandıracaq. Lə iləhə illə. Əl-hayatu qasīratun jiddan. Həyat çox qısadır. Wa la tastaḥiqqa ḥiqdan. Ona görə də bu həyatda kin, həsəd, iküzlüyə ehtiyac yoxdur. Layiq deyil bu həyat. Bu həyatda iküzlüyə düşsən, həsəd apararsan ki, kiməsə görə Gəda sena konu zikra faqat sabah ancaq biz xatırlanacaq hamuz dunyadan kececey ya yaxshi xatırlayacaqlar ve ya ki pis xatırlanacaq ona gore de her zaman qalbinı xosh tut rabbina dualar eyle ibadet eyle bu dunyaya gore üzülme onsuz da hammuzdi bu dunyadan köçüb gedəcək. Həqiqətən də çox gözəl bir faydalı sözdür. Sorşurlar Səidün Cübeyrdən: "Mən a'badun nas", insanlar içərisində ən abid kimdir? Dedi ki: "Abid o insandır ki, çox ibadat edən, günahlarını yada salar və günahlarını yada salanda salih əməlləri gözündə az görsənər. Qürurlanma yani salih əməllərinin çoxluğu ilə. Mömin hər zaman günahlarını yada salar. Nə qədər yaxşı əməllər çox olsa da, o yaxşı əməlləri az görər və eyləhiləllah.